İyunun 15-i Laçın sərhəd buraxılış məntəqəsinin Ermənistan tərəfindən atəşə tutulması nəticəsində yaralanan Dövlət Sərhəd Xidmətinin hərbi qulluqçusu Elşən Rüstəmovun hazırda həyatı təhlükəsi yoxdur. O hazırda intensiv müalicə altındadır. Biz də onun müalicə olunduğu xəstəxanadayıq. Necəsiz indi, özünüzü necə hiss edirsiniz? Çox şükür, hər şey qaydasındadır, hər şey yaxşıdır. Hansı hissədən yaralanmışsınız? Sol ayaq mayamdan yaralanmışam. İstəyəm izah eləyəsiniz, hadisə necə oldu, ümumiyyətlə, necə baş verdi? Üç rəngli zəfər bayrağımızı öz ərazimizdə dalğalandırarkən düşmən tərəfi növbəti təxribata əl atdı. Bizi atışə tutmağa başladı və bu zaman biz silahsız idi. Düşmən tərəfi təxribatı törədərkən biz tez bir şəkildə mövqeyləndik və mövqeylənərkən mən ayağımdan yaralandım. Heyətimizin peşəkarlığı sayəsində mən ilkin tibbi yardım göstərildi və mən o ərazidən təxliyə edildim. Və düşmən tərəfi cavab atəşi ilə susduruldu. Hal-hazırda vəziyyət nəzarətimiz altındadır. Və həkimlərimizin sayəsində hər şey yaxşıdır, hər şey geridə qaldı. Problem yoxdur səhhətimlə bağlı. Siz qeyd elədiniz ki, Azərbaycanın suverin ərazisində bu hadisə baş verib və həmçinin Rusiya sülh məramları gözü qarşısında. Bəli, bəli. Azərbaycanın ərazisində və sülh məramlarının olduğu bir ərazidə düşmən növbətdə və təxribata əl atdı. Buradan ailənə, yaxınlarına nə demək istəyərsiniz? Buradan ailəmə salamlarımı çatdırıram. Hər şey qaydasındadır, problem yoxdur. İnşallah ki, yaxın müddətdə ayağa qalxıb xidmət fəaliyyətimi yenidən yerinə yetirəcəm və sərhədlərin keçində dayanan bir sərhədçi kimi çox qürurluyam. İnşallah tez bir zamanda sağalarsınız, yenidən öz xidmətinizə qayıdarsınız. Allah şəfa versin. Sağ olun. Dövlət Sərhəd Xidmətinin rəhbəriyi yaralanan hərbçini müalicə olunduğu xəstəxanada ziyarət edib, onun səhhəti ilə maraqlanıblar. Elşən Rüstəmov göstərilən diqqət və qayğıya görə Dövlət Sərhəd Xidmətinin rəhbərliyinə və hospitalın həkim kollektivinə minnətdarlığını bildirib. Qeyd edək ki, hadisə iyunun 15-də saat 08:45-də Laçın sərhəd buraxılış məntəqəsində baş verib. Ermənistan tərəfindən açılan atəş nəticəsində yaralanan hərbi qulluqçu dərhal helikopterlə müalicə müəssisəsinə təxliyə olunub. Hərbçinin vəziyyəti stabildir, həyatı təhlükəsi yoxdur.